Tədbirin təşkilatçısı Amerikanın sabiq prezidenti Böyük George Bushdur. Məlumata görə, xeyriyyə tədbirində sabiq dövlət başçısı ilə yanaşı onun oğlu kiçik George Bush, eləcə də Jimmy Carter, Bill Clinton və Barack Obama iştirak edəcək. Bilet satışından eləcə də konsert zamanı əldə olunacaq bütün büdcə Amerikanın əyalətlərində və ərazilərində bu il Mordadın sonunda tüğyan etmiş qasırğadan əziyyət çəkmiş sakinlərə yönələcək. Konsert Mehrin 29-unda Texas əyalətində bütün qəlbimlə şüarı altında keçiriləcək. Qeyd edək ki, daha əvvəl Amerika prezidenti Donald Trump Harvey qasırğasının nəticələrinin aradan qaldırılmasına və təbii fəlakətdən əziyyət çəkənlərə yardım edilməsinə şəxsi hesabından 1 milyon dollar ayıracağını bildirib. Öz növbəsində Qırmızı Xaç Komitəsi Houstonda xəsarət alanlara yardım üçün 350 milyon dollar toplayıb. Təşkilat həmçinin Irma qasırğasından əziyyət çəkənlər üçün 45 milyon dollar, Maria qasırğasından əziyyət çəkənlər üçün isə 9 milyon dollar əldə edib. Amerika Ticarət Palatası bir sıra Amerika şirkətlərinin Harvey və Irma qasırğasından əziyyət çəkənlərə yardım göstərilməsi üçün 270,8 milyon dollar, Maria qasırğasından əziyyət çəkənlərə yardım üçün isə 32,4 milyon dollar ianə ayırdığını bəyan edib.